Axşamınız xeyir, hörmətli tamaşaçılar. Əsas məsələlərin müzakirəsi vaxtıdır və video çarxda da izlədiyimiz kimi bugünkü verilişimizin əsas mövzusu elə Dövlət Sərhəd Xidməti tərəfindən həbs olunmuş Vaqif Xaçaturyanın işi ilə bağlı, istintaq işinin gedişatı ilə bağlı məsələlər olacaq. Məlumdur ki, iyulun 29-unda Beynəlxalq Qızıl Xaç Komitəsinin nəqliyyat vasitəsində Ermənistana gedərkən Vaqif Xaçaturyan həbs edilib və 3 gündür ki, Ermənistanın müxtəlif instansiyaları tərəfindən onun həbsi ilə bağlı siyasi manipulyasiyalar davam edir və beynəlxalq ictimaiyyətin fikri səhv məcrada istiqamətləndirilməyə çalışılır. Bəs əslində Vaqif Xaçaturyan kimdir? Onun əməllərinin hüquqi müstəvidə qarşılığı nədən ibarətdir və nə olacaq? Bunları müzakirə edəcəyik. Təbii ki, qonaqlarımızla. Qonaqlarımız Baş Prokurorluğun Dövlət Təhlükəsizliyi, Fövqəladə Hallar və Sərhəd Xidməti Orqanlarının İstintaq, təhqiqat və əməliyyat axtarış fəaliyyətində qanunların icrasında nəzarət idarəsinin rəisi, baş ədliyyə müşaviri Mahir Abbasov, baş prokurorun xüsusi tapşırıqlar üzrə böyük köməkçisi İlqar Səfərov, eyni zamanda elə meşəli hadisəsinin şahidi, ehtiyatlı olan polkovnik Azay Kərimovdur. Xoş gəlmişsiniz, təşəkkür edirəm vaxt tapıb gəldiyinizə görə. Əlbəttə ki, biz verilişdən əvvəl də bir mükaliməmiz oldu, etiraf etməliyik ki, bu kimi məsələlərdə Yəni, Azərbaycan xalqına qarşı xüsusi ağır cinayətlər törətmiş, ümumiyyətlə, insanlıq əleyhinə cinayətlər törətmiş şəxslərə aid məsələlərdə neytrallığı qorumaq o qədər də asan olmur. Yəni, burada emosiyalara hakim olmaq xüsusi bir qeyd eləyir, sərişdə tələb eləyir. Amma biz əlahəzrət faktlara toxunacağıq və elə verilişimizdən əvvəl də müzakirəmizdə olduğu kimi bütün Veriliş ərzində bizim söhbətlərimiz elə faktlara əsaslanacaq. İddialar var qarşı tərəfdən. Bu üç gün ərzində artıq qeyd etdiyimiz kimi müxtəlif manipulyasiyalara cəhd edilib. Onların içərisində Beynəlxalq Qızıl Xaç Komitəsinin fəaliyyətindən tutmuş Xaçaturyanın özünün əslində həmin o şəxs olmadığı barədə iddialar var. Hər birinə təbii ki, ayrı-ayrılı da gələcək və qarşıdakı təxminən bir saat ərzində bizim Efir vaxtımız var. İlk növbədə istəyərdik, İlqar müəllim, elə cinayət işinin özü barədə məlumatı bir daha çatdıraq. Ona görə ki, bəli, bir neçə gündür ki, bu barədə məlumatlar gedir. Amma Meşəlidə nə baş verir və bu məsələnin kökləri hara gedir çıxır? İlk olaraq bu məsələdən başlayaq. Meşəli soyqırımı hadisəsi 1991-ci ilin dekabr ayının 22-sində baş verib. Bir qrup erməni milliyyətindən olan silahlı şəxs və eləcə də Ermənistan Respublikasından Azərbaycana gətirilmiş silahlı şəxslər keçmiş Əsgəran rayonunun Meşəli kəndinə hücum ediblər və bu hücum nəticəsində 25 nəfər öldürülüb, 14 nəfər şəxs öldürülməyə cəhd olunub, hansılar ki, ağır yaralanıblar. 40-dan çox bina, dövlət müəssisəsi, eləcə də fərdi şəxslərə məxsus olan evlər yandırılıb. 358 nəfər şəxs öz yaşayış məskənindən məcburi şəkildə didərgin salınıb. Bu hadisələrin, belə deyək də, nəticəsini göstərən qısa bir xülasədir. Eyni zamanda bu hadisələr nəticəsində təqribən 5,5 milyon manat həcmində zərər dəyib. Hadisələrin qeydə alınması hissəsinə gələndə bu hadisə qeydə alınıb, rəsmiləşdirilib. 1992-ci ilin yanvar ayının 11-də. Yanvar ayının 11-də Azərbaycan Respublikası Prokurorluğunun Vahid Əməliyyat İstintaq Komitəsi Meşəli kəndinə baxış keçirdir. Biz sənədləri artıq təqdim eləyə bilərik. Bəli. Sizin şərhinizlə biz sənədləri təqdim eləyək və onun üzərində söhbətimizi davam etdirək. Buyurun. Meşəli kəndinə baxış keçirilir. Meşəli kəndində erməni hərbiçiləri və mülkü şəxslərin tərəfindən törədilən cinayət faktları bir-bir qeydə alınır və bu hadisələr protokol tərtib olunanda eyni zamanda fotoşəkillər çəkilir. Bu, həmin fotoşəkillər Meşəlidə 91-ci ilin dekabrın 22-sində törədilmiş hadisələrin nəticəsidir. Əməliyyat tədbirləri aparılır 1992-ci ilin yanvarından. Cinayət işi açılıb. Cinayət işi açılıb 1992-ci ilin yanvar ayının 11-də. Tamam. Və bütün hadisələr, faktlar qeydə alınır. Məsələn, şəkillərin birində indi görsəndi, çoxlu sayda gilizlər var idi. 4000-dən çox həmin hadisə yerində gilizlər müəyyən olub. Bu, avtomat silahlarından atılmış güllələrin gilizləridir. Və bunlarla da bağlı ballistik ekspertizalar təyin olub. Bütün hadisələr, bütün faktlar hamısı rəsmiləşdirilib. Həm
törədilən dağıntılar, yanğınlar, talanlar, həm də vətəndaşlara qarşı ölüm hadisələri, zərər çəkmişlərin yaralanmaları ilə bağlı bütün hadisələr rəsmiləşdirilib, protokollaşdırılıb və qeyd elədiyimiz kimi 11 yanvarda 92-ci ildə cinayət işi başlanılıb. İndi cinayət işinin başlanması haqqında qərarın da fotoşəklini biz təqdim eləyə bilərik. Çünki bəziləri deyirlər bu yeni sənədləşdirilmiş bir haldır. 92-ci ildə bu artıq sənədləşdirilib bu məsələlər. Cinayət işi başlanılıb, ağırlaşdırıcı hallarda qəsdən adam öldürmə, quldurluq, soyğunçuluq, iki və ya daha çox şəxsi öldürmə, xüsusi amansızlıqla adam öldürmə maddələri ilə bu istiqamətdə cinayət işi istintaq olunub. Təşəkkür edirəm. Söhbəti əlbəttə ki, davam etdirəcək. Bu məsələdə Vaqif Xaçatiryanın iştirakı barədə də biz təbii ki, məsələlərə qayıdacaq. İndi isə söhbətimizin əvvəlində qeyd etdiyimiz o iddialar məsələsinə qayıdaq. İddialardan biri həm də ondan ibarət idi ki, siz artıq çıxışınızda qeyd elədiniz, güya ki, bu yeni açılmış cinayət işidir və yaxud burada müddəti keçmə məsələsi var. 1992, 30 ildən artıq bir müddət keçib. Bu ittihamlar da səslənməkdədir, nə qədər gülünc olsa da. Bunun hüquqi əsası nədən ibarətdir Mahir müəllim? Və eyni zamanda biz bilirik ki, 2000-ci ildən etibarən Azərbaycanda yeni cinayət məcəlləsindən söhbət gedir və bu yeni cinayət məcəlləsinə əsasən retrospektivdə bu məsələlərə qayıdış məsələsi nə qədər öz təsdiqini tapmaqdadır? Buyurun. Çox sağ olun dəvətə görə. Mən qeyd etmək istəyirəm ki, bizim 2-ci Qarabağ müharibəsindən sonra ümumiyyətlə Azərbaycan Respublikasında həm tarixi, həm hüquqi baxımdan bir sıra hadisələr baş verir. O cümlədən də Azərbaycan Respublikasının cinayət mühakimə icraatı tarixində də belə məsələlər oldu ki, bizim Azərbaycan Respublikasının vətəndaşlarına qarşı sülh və insanlıq əleyhinə müharibə cinayətlərini törətmiş şəxslər cinayət məsuliyyətinə cəlb oldular. Onların barələrində başlanmış cinayət təqibi ibtidai istintaq yekunlaşdırılaraq məhkəmə başlarına göndərildi və onların barəsində hazırda qanuni qüvvəyə minmiş hökmlərimiz mövcuddur. Və biz bütün əvvəllər 91-ci ildə Azərbaycan Respublikası öz müstəqilliyini yenidən bərpa etdikdən sonra Azərbaycan xalqına, Azərbaycan əsilli şəxslərə, tarixi torpaqlarında yaşamış şəxslərə qarşı törədilmiş sülh və insanlıq əleyhinə cinayətləri, yəni əsasən soyqırım, deportasiya və digər cinayətlərlə bağlı hər dəfə demiş ki, bu şəxslərin törədilən şəxslər müəyyən edilir, onların barəsində cinayət təqibi aparılır və beynəlxalq axtarışlara verilir. Azərbaycan dövləti onların cinayət təqibini davam etdirir. Beynəlxalq təşkilatlar çərçivəsində, istər iki tərəfli dövlətlər danışıq çərçivəsində və biz artıq indi hazırda o reallıqdan danışırıq ki, belə şəxslər, sülh və insanlıq və müharibə cinayətlərinə məhkum olmuş şəxslər barəsində bizdə istintaq və məhkəmə təcrübələrimiz vardır. Artıq bizim üçün, belə deyək, bu hər hansı bir hüquqi mübahisə mövzusu deyil. Ona görə ki, Azərbaycan Respublikası qeyd etdiyimiz kimi özünün müstəqilliyini bərpa etdikdən sonra bir sıra hüquqi islahatlar aparılmışdır və həmçinin cinayət məsuliyyətinə cəlb etməklə bağlı da bilirsiniz ki, beynəlxalq konvensiyalardır, bu soyqırım cinayətinin qarşısının alınması ilə bağlı, o cümlədən bu növ cinayətlərin cinayət məsuliyyətinə cəlb etmə müddətinin şamil edilməməsi ilə bağlı 68-ci il 26 noyabr tarixli BMT-nin konvensiyasına Azərbaycan 31 may 1996-cı il tarixli qanunla qoşulmuşdur və həmçinin 2000-ci ildən 1 sentyabrdan qüvvədə olan cinayət qanununda 75-ci maddə qeyd olmuşdur. Sülh və insanlıq müharibə cinayətlərinə görə cinayət məsuliyyətinə cəlb etmə müddətləri şamil edilmir. Həmçinin 2006-cı il tarixdə Azərbaycan Respublikasının beynəlxalq cinayətlərə görə cinayət məsuliyyətinin müddətinin geriyə şamil olunması barədə konstitusiya qanunu qəbul edildi. Həmçinin konstitusiya qanununda 1950-ci il Roma konvensiyası olsun və 66-cı il beynəlxalq mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt olsun həmin müddəalarına uyğunlaşdırıldı və göstərildi ki, Azərbaycan Respublikasının konstitusiyasının heç bir müddəası beynəlxalq cinayətlərə görə məsuliyyət müəyyən edən şəxslərin məsuliyyətə cəlb edilməsi və cəzalandırılması ilə bağlı
bu normanın pozuntusu kimi şamil oluna bilməz. Üzr istəyirəm, yani, sadələşdirək. Yəni bu həm bizim milli qanunvericiliyimizə əsasən, həm də beynəlxalq konvensiyalara əsasən heç bir ziddiyyət təşkil edir. Azərbaycan Respublikası ratifikasiya etdiyi beynəlxalq konvensiyalarda həmin beynəlxalq hüquq normalarını öz milli qanunvericiliyə implementasiya edir. Evet. Yəni milli qanunvericiliyə gətirir, o cinayət qanununda öz əksini tapır. Həmçinin də qoşuluruq ona. Ondan sonra isə bunun tətbiqi məsələlərində artıq bizim təcrübəmiz var. Mən sizə indi verilişimizin davam edən vaxtlarında onunla bağlı fikir mübadiləsi apararıq. Mütləq ki qayıdacaq. Və Azam əm, əslində bu hadisələrdən zərər çəkmiş şəxslərdən, konkret olaraq Mayıl Məmmədovdan söhbət gedir. Yəni, əsirlikdə olduğu vaxt işgəncə alan azərbaycanlılardan biridir. Və istəyərdim sözü sizə ötürməzdən əvvəl elə onun verdiyi müsahibədən bir fragmenti izləyək. Ən çox mənə işgəncə verən olub, sinəmə xaç damğası basıb, bir də buraya bax, xaç budur, yəni sinəmə basıb xaç. Bəli, Vaqif. Bundan sonra mənim başıma qaynar suyu həmən Vaqif töküb qəfədanı arxım tərəfə keçib, bilindəcdə, olduğum bilindəcdə, yer altı bilindəc idi. Həmən bilindəcdə mənim başımın arxasından suyu töktü, qaynamış suyu başımın yandırdı belimə kimi. Biz əslində 20-ci əsrin demək olar ki, bütün 10 illiklərində qarşı tərəfin təəssüf ki, bu milli münasibətlərdə sanki bir bu kollektiv psixologiya hopmuş bir məsələ idi, revanşizm idi, bu daim hansısa bir acı çıxma, türklər azərbaycanlılara qarşı məxsus bu ağır cinayətlərin törədilməsi hadisəsini görürdük və əlbəttə ki, bu qarşı tərəfində kollektiv yaddaşına dərin izlər buraxan bir məsələlərdəndir və biz təkcə elə Vaqif Xaçatıryanın həbsi ilə bağlı, onun ümumiyyətlə o mühakimə prosesindəki məsələlərlə bağlı ictimai rəyi biz görməkdəyik, xüsusilə bu emosional məsələlər var, həm də bu hadisənin üzərindən o qədər də böyük bir vaxt keçməyib. Yəni, onun şahidləri də yerindədir, işgəncə verilmiş şəxslər də yerindədir və bu kifayət qədər ağrılı mövzudur. Amma ağrılı olduğu qədər bu həm də qarşı tərəfin o mahiyyətinin beynəlxalq ictimaiyyətə göstərilməsi məsələsidir. Biz söhbətimizin əvvəlində qeyd elədik ki, bu Ermənistan tərəfində müxtəlif instansiyalar tərəfindən həm də bu məsələdən sanki bir yan keçmə cəhdini görməkdəyik. Əlbəttə ki, ağır cinayətlərdə ittiham olunmaq, əlxüsus indiki mərhələdə heç bir ölkə bunu istəməzdir. Amma bunlar bir faktdır və bu faktların şahidi olmuş şəxslərdən biri də elə Azay müəllimdir. Həmin o dövrün ab-havası haqqında bir daha eşitmək istəyərdik. Mən o vaxtda Şuşa rayon polis şöbəsində postpatrul xidmətinin bölük komandiri idim. Rus ordusundan təzə qayıtmışdım, baş leytenant idim. Bilirsiniz, Qarabağda cəmi 4 dənə kəndi olub ki, onların heç bir yerə çıxış yolu olmayıb. İstəyir avtomobil yolu olsun, istəyir araba yolu olsun, istəyir cığır olsun, istəyir başqa. Onun biri Xozalı idi, biri Malbəli idi, biri Xocavəndin Qaradağ kəndi idi, biri də Meşəli idi. Meşəlidə balaca bir bölmə vardı. Təbii ki, 15-16 nəfərdən ibarət polis. Hamısı da tapança ilə. Silah yox idi, baxan yox idi. Sarımsa desin, heç nə yox idi. Amma istəsələr, verə bilərdilər. Açıqın deyirəm sizə. Bir dənə polis rəisi vardı, 10-15 nəfərdə əməkdaş vardı. Biz hadisə baş verən vaxtı Füzulinin Tuf kəndində olmuşuq. Vertolyotla biz atmışdılar ora. Orada da vəziyyət qarışıq idi. Və bizə məlumat verdilər ki, təzili qaydın. Haradasa bir 8-9 saatdan sonra biz Kösalar Qaracavdan Meşəliyə yendik. Yadımdadır, qarıdır, piyada yendik. Yəni, gördüyüm mənzərə ondan ibarət ki, 8 nəfər orada, indi mən gördüklərimi deyirəm, erməni var idi. Kəndin içində bir qaz 66 vardı, bir kamaz vardı. Qadın peşələrlə məşğul olurdular. Taxıl çıxardırdılar, taxıl yükləyirdilər, yorğun döşək oğuruyurdular, canım sizə desin, pastel oğuruyurdular, belə-belə şeylərlə. Üç həmlədən getdik, sağ, sol və mərkəz. Onlar kim orada iştirak edib, hamısı sağdırlar bu dəqiqə.
ehtiyata bırakılmış polkovniklerimiz. Demek Meşəli, Ballıca, bir de Badara kendi, bunlar üçü böyle bir kentli, eyni asfaltın üstünde yerleşir. Yani Meşəli kendi harasa çıkmak istese bu kentlerin ortasından gitmelidir. Ben orada ne gördüm? Demek küçede, evde ne kadar it vardı, hamısını güllələmişdilər. Məsələn, pişik heyvanıdır, gördüyüm mənzərəni deyirəm. Səsküydən qaçıb girib evə, onu da orada güllələmişdilər. Bir itin başını kəsib bir evin qabağına qoymuşdular. Ondan sonra malqara dekabr ayının olduğu üçün tövlədə olub, evlərin qabağında tövlədə olub. İçərisinin dolu malqarı ilə yandımışdılar. Çoxlarının tavanı uçmuşdu üstlərinə, içəridə heyvanlar bişmişler. Yani Azerbaycanlılar ve onlara ait ne var? Canlı ne varsa hamısını mertinle getirmişler. Canlı ne varsa hamısını kırmışlar. Hamısı heyvanlara böyle rəhm etmemişler. Vakifi tutanda, tutulanda ben kompüterimi götürdüm, getdim atamın yanına. Benim atamın 90 yaşı var, özü de Malbəli kəndindən biz. Xan kəndinə bitişikdir. Benim atam 40 il safxoz sədri işləyib. 40 il həmin Malbəli kəndinin safxoz sədri işləyib. Onların, ermənilərin avtobazaları da bizim kəndin böyründüydü, qırağındaydı. Mən ona heç nə, yəni atama heç nə demədən kompüteri açdım, dedim bu kişini tanıyırsan, 90 yaşı var. Dedi Vaqifdir. Mən məlumat verməmişəm ki bu adam tutulub. Dedim nə tər adam olub bu? Qəti daşnaq, Türkün qanına yerişən, avtobazada Azərbaycanları satan, ondan sonra nə bilim incidən, dalaşan belə bir insandır. Yəni heç kimin ağlına gəlməzdi ki belə bir şey olsun. Mən dedim tutulub. O qədər sevindi gəl görəsən. Fakt faktlığındadır. Fakt ondan ibarətdir ki Meşəli hadisəsində cinayətdə birbaşa iştirakçı olmuş şəxs mühakimə olunur. Dənilən bu kimi cinayətlər törətmiş şəxslərin cəzası yerdə qalmayacaq bu və ya digər formada layiqli cəzasını alacaq. Biz o məsələyə yenidən qayıdarıq. İndi isə iddialar məsələsinə qayıtmaq istəyərdim İlqar müəllim. Artıq qeyd olundu. Sanki qarşı tərəfdən bu müharibə cinayətlərinin gizlədilməsi və yaxud onlara bəraət qazandırılması apavası yaradılmaqdadır. Rəsmi instansiyaları tərəfindən verilmiş bəyanat ən azından bunu deməyə əsas verir. İddialardan biri də ondan ibarət idi ki, güya ki Vaqif Xaçaturyan barədə beynəlxalq axtarışa heç bir məlumat ötürülməyib. Azərbaycan tərəfindən bu yeni dövriyyəyə buraxılmış bir məsələdir. Bunun əks argumenti və əsasını sizdən öyrənmək istəyərdik. Sənəd əsasında. Sənəd əsasında. Təbii ki, biz faktlara istinad eləyəcəyik danışanda həmişə. Birinci mübahisələndirirlər bu Vaqif Xaçaturyanın həmən özüdür, şəxs olub olmamasını. Və bugün Telegram kanallarında bir qəbir şəkli yayılıb. O qəbir şəklində bir nəfərin şəxsidir, Vaqif Xaçaturyan yazılıb. Və deyirlər ki, o ölüb, biz başqa adamı saxlamışıq. Bu hadisə ilə bağlı 92-ci ildən bəri uzun müddət istintaq aparılıb. Və Azərbaycan Respublikası Hərbi Prokurorun xüsusi istintaq şöbəsində 2013-cü ildə Vaqif Xaçaturyan Vaqif Çerkezoviçin barəsində təqsirlənilən şəxs qismində cəlb etmə haqqında qərar qəbul edilib. Yəni bu şəxsin şəxsiyyəti artıq istintaqa məlumdur. Bu istintaqa məlum olan fakt canlı yaşayan şahid ifadələridir, onun kəndçiləridir, qonşu kəndlərdə yaşayan şəxslərin, tanıyan şəxslərin verdikləri zərər çəkmiş ifadələri və şahid ifadələri əsasında bu dəqiqləşdirilmiş məlumatdır. Hı. Şəxs 1900... Yəni, üzr istəyən bir ağa ilə Azər müəllim qeyd edir ki, bəli, atasına göstərir, yəni bunu üzrdən tanıyan şəxslər təbii, var. Yəni bunu... Təbii, bununla bağlı real yaşayan şəxslərin ifadələri var. Və həmin o qəbir daşındakı şəxs 1956-cı ildə doğulan şəxsdir, orada şəkildə qeyd olunur. Bizim barəsində cinayət təqibi apardığımız şəxs 1955-ci ildə keçmiş Əsgəran rayonunun Bədalan kəndində, Badara kəndində doğulmuş şəxsdir. Azərbaycan Respublikasının vətəndaşı olub, orta təhsilli olub, Xan kəndində avtobazada sürücü vəzifəsində işləyib. Yəni şəxsiyyəti istintaqa məlum olan şəxsdir. Bu şəxsin cinayət məsuliyyətinə cəlb edilməsi ilə bağlı, təqsirlənilən şəxsinə cəlb edilməsi ilə haqqında qərar qəbul olunub 2013-cü ilin 12 noyabrında. Cinayət məcəlləsinin 103 və 107-ci maddələri ilə.
Təqsirlənən şəxs qismində cəlb etmə haqqında qərardan sonra məhkəməyə bu şəxsin barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı vəsatət və təqdimat verir. Və 2013-cü ilin noyabr ayının 14-də Nərimanov rayon məhkəməsi həmən vəsatət təqdimatı təmin edib, şəxsin tutulması və barəsində 3 ay müddətində həbs qəti imkan tədbiri seçilməsi haqqında qərar verib və şəxsin axtarışı elan edilib. Şəxsin... Məhkəmə qərarı üzr istəyirəm, bu beynəlxalq hüququn istinad edə biləcəyi bir sənəddir. Yəni, burada hansısa şəxsin subyektiv qərarı olsa bunu kimsə mübahisələndirər, yaxud fikri olsa mübahisələndirər. Amma məhkəmə qərarı ciddi bir sənəddir, dövlətin adından qəbul olunan sənəddir. Və axtarışda olan şəxs ölkə ərazisində olmayanda bir qayda olaraq bunun beynəlxalq axtarışa elan edilir. İqam əbi, çox üzr istəyirəm, beynəlxalq axtarışa elan edilməsi ilə bağlı həm sənədin göstərilməsi, həm onun şərhini bizim qısa fasilədən sonra söhbətimizdə davam etdirəcəyik. Gündəlik 14 manata nə edə bilərsiniz? Biz sizə gündəlik 14 manata 2 otaqlı studiya mənzil təklif edirik. Özü də Sumqayıtda tam təmirli və çıxarışlı. Bu qədər sadə. Ətraflı məlumat üçün Ulduz 1544. Həyəti 43 hektarlıq gənclik parkına, mənzərəsi Bakı buxtasına açılan yeni Highland Residence-də mənzillərin satışı başladı. 300 min ədək ağacla əhatələnən, Xəzərin mehini hiss edəcəyiniz ekoloji sağlam həyat tərzini keçid edin. Tam təmirli dəniz mənzərəli mənzillər sizi gözləyir. Xəyalınızdakı mənzilə 20 ilə dək ipoteka krediti ilə sahib ola bilərsiniz. Highland Residence. Bu, bir kristal abşeron layihəsidir. Ətraflı məlumat üçün Ulduz 1544. Zədələnmiş saçlar, təcili kömək lazımdır. Garnier Fructis Sos Bərpa, amlayağı və bitki keratini ilə. Addım 1, şampun möhkəmləndirir. Addım 2, baxım balzamı zədələnmiş saçları bərpa edir. Fructis Sos Bərpa, bir ilin zədələrini 3 istifadəyə yox edir. Garnier. Həyatını sevinclə doldur. Kapi Palpinin doğğun meyvəli dadı ilə istənilən ana təravət qad. Kapi. Həyat dolu. Sizin rəngli və tünd geyimləriniz solur və köhnəlir. Hər dəfə yenisini almağa tələsməyin. Geyimlərinizin qeydinə qalın. Perwool bərpa effekti ilə geyimləri ehtiyatla yuyur. Rəngini bərpa edir və təzəliyini 3 dəfə daha uzun ömürlü edir. Dəbə yeni baxır. Yenidir? Yox, Perwool ilə yuyulub. Zədələnmiş saçlar, təcili kömək lazımdır. Garnier Fructis Sos Bərpa, amlayağı və bitki keratini ilə. Addım 1, şampun möhkəmləndirir. Addım 2, baxım balzamı zədələnmiş saçları bərpa edir. Fructis Sos Bərpa, bir ilin zədələrini 3 istifadəyə yox edir. Garnier. Həyatını sevinclə doldur. Kapi Palpinin doğğun meyvəli dadı ilə istənilən ana təravət qad. Kapi. Həyat dolu. İsti havalarda nə yesəm, ağırlıq verir. Aktivianısına. Aktirigularis prebiotiki ağırlıq hissindən azad edir. Bağırsağının sağlamlığı sənin sağlamlığın. Həyatını sevinclə doldur. Kapi Palpinin doğğun meyvəli dadı ilə istənilən ana təravət qad. Kapi. Həyat dolu. Voltaren Emulgel dəriyə tez bir zamanda hoparaq, ağrının mənbəyinə təsir edərək, ağrını aradan götürür. Bu, sadəcə hərəkət demək deyil. Bu yolla dünyanızı rəngli edə bilərsiniz. Həyatınıza rəng qatın. Hərəkət sevinci. Diqqət, hiyaluron turşusu. Elsev hiyaluron turşusu ilə intensiv nəmləndirir və saçın diametrini artırır. Hyaluron gücü, nəmləndirmə və həcm bu sehir deyil, bir elmdir. L'Oréal Paris'tən Elsev Hyaluron, ağırlıq olmadan nəmləndirmə. Biz buna layiqik. Hello sunshine, hello blue skies, hello lovely day. Hello sunshine, hello sky. Hello white clouds floating by. İstədiyi Sandora iç, günəşi paylaş. Unikal Motion Sense formulu ilə Rixona hər bir şəraitdə maksimum qorumadır. Çox istidir,
Rexona qoruyur. Güclü stres, Rexona qoruyur. İntensiv təlimlər, Rexona qoruyur. Unikal Motion Sense formulu ilə Rexona. İstənilən şəraitdə heç vaxt arda qoymaz. Yeni Nescafe Gold Barista'nı hazırlamaqdan ötürü biz baristaların ən yaxşısını axtardıq. Amma ikisini tapdıq. Biri tünd qovurma üsulundan istifadə edirdi. Digəri qəhvəni yalnız açıq qovururdu. Biz iki üsuldan birini seçmədik. Əksinə, hər ikisini bir məhsulda birləşdirdik. Zəngin və parlaq Nescafe Gold Barista. Adətən tikinti deyəndə adamın ağlına ilk beton və armatur gəlir. Bəs onun keyfiyyətini necə yoxlaya bilərik? İnşaatlarımızda 400 marka beton və A500 sinfinə məxsus armaturlardan istifadə olunur. Beton inşaata verilməzdən öncə laboratoriya üçün onun nümunəsi götürülür və yoxlanılır. Həmçinin Dadaşov adına Elmi Tədqiqat və Layihə İnstitutunun nümayəndələri tərəfindən əlavə yoxlamalar aparılır. Bu qayda armaturlar üçün də keçərlidir. Həyatını sevinclə doldur. Kapi Palpinin doğum meyvəli dadı ilə istənilən ana təravət qat. Kapi. Həyat dolu. Zədələnmiş saçlar, təcili kömək lazımdır. Garnier Fructis Sos Bərpa, amla yağı və bitki keratini ilə. Addım 1, şampun möhkəmləndirir. Addım 2, baxım balzamı zədələnmiş saçları bərpa edir. Fructis Sos Bərpa, bir ilin zədələrini 3 istifadəyə yox edir. Garnier. All my little plans and schemes lost like some forgotten dream. Ən zərif şokoladımızın dadına baxın. Milka. Zərif olduqda daha dadlıdır. Yeni Nescafe Gold Barista'nı hazırlamaqdan ötürü biz baristaların ən yaxşısını axtardıq. Amma ikisini tapdıq. Biri tünd qovurma üsulundan istifadə edirdi. Digəri qəhvəni yalnız açıq qovururdu. Biz iki üsuldan birini seçmədik. Əksinə, hər ikisini bir məhsulda birləşdirdik. Zəngin və parlaq Nescafe Gold Barista. Hörmətli tamaşaçılar, verilişimiz davam edir. Bir daha xatırladım ki, mövzumuz Vaqif Xaçaturyanın işi ilə bağlıdır. İlqar mən fasilədən əvvəl qeyd elədik ki, onun beynəlxalq axtarışı verilməsi ilə bağlı sənədimizi nümayiş etdirəcək. Nümayiş etdirə bilər. Həm nümayiş etdirə, həm də şərhimizi davam etdirə. Bəli, Interpolun... Rejissorumuzdan xahiş eləyək. Interpolun Azərbaycandakı Milli Mərkəzi Bürosuna müvafiq məktub göndərilib. Və qoşmasında zəruri sənədlər, hansı ki tələb olunur şəxsin beynəlxalq axtarışını elan etmək üçün, zəruri sənədlər təqdim edilir. Və bundan sonra prosedur başlayır. 2013-cü il? 2013-cü ilin noyabr ayının 21-də. 21 noyabr. 22-sində də sənəd təhvil alınır, artıq prosedurlar başlayır. Və son dövrlərə qədər bu istiqamətdə Vaqif Xaçaturyandan başqa axtarışda olan digər şəxslərin tutulması istiqamətində Interpolun Milli Mərkəzi Bürosu ilə yazışmalar davam etdirilir. Hüquq mühafizə orqanı tərəfindən, hərbi prokurorluq tərəfindən, baş prokurorluq tərəfindən bu istiqamətdə ardıcıl işlər görülür. Yəni, biz bu şəxsi barəsində 2013-cü ildə artıq cinayət təqibinin müəyyən bir hissəsinə çatandan sonra, müəyyən sübutlar toplanandan sonra axtarış alan etmişik. Bəzi iddialar da var, qanun, ay bu mühakimənin Azərbaycanda keçirilməsi ilə bağlı, onu da mübahisələndirmək istəyirlər. Bunun hüquq əsası nədən var? Yəni, ölkə vətəndaşı olaraq hara mənsubiyyətindədir? Burada mübahisəni yaradan tərəf Ermənistan tərəfi, yəni mübahisədə tərəf deyil, təxribatçı bir mövqeydir. Ona görə ki, Vaqif Xaçaturyanı biz Azərbaycan Respublikası vətəndaşı kimi tanıyırıq. Şəxs doğulub Azərbaycan Respublikasının ərazisində, Azərbaycan SSR-nin vətəndaşı olub və hazırda da Azərbaycanın bütün dünya tərəfindən tanınan ərazisində yaşayır. Biz də ona Azərbaycan Respublikası vətəndaşı kimi tam elan edilməsi üçün axtarış qərarı çıxartmışıq barəsində və bugün də barəsində mühakimə aparılır Azərbaycan Respublikası vətəndaşı kimi. Öz vətəndaşlarımıza təmin etdiyimiz bütün hüquqlar Vaqif Xaçaturyana da şamil edilir. İlk növbədə onun tibbi müayinəsindən başlamış, vəkillə təmin edilməsi, tərcüməçi ilə təmin edilməsi ilə əlaqəli bütün hüquqları təmin edilib. Təşəkkür edirəm. İlqar müəllim çıxışında, Mehman müəllim qeyd elədi ki,
ümumiyyətlə beynəlxalq axtarışa elan verilməsində bağlı bizim prezidentlərimiz var, bu kimi təcrübəmiz var. Bəs bu kimi cinayətləri törədilmiş şəxslərin aqibətinin bu cür olması barədə bizim bir təcrübəmiz var mı? Aydındır, çox sağ olun. Biz çıxışımızın əvvəlində də qeyd etdik, bununla bağlı artıq bizdə formalaşmış istintaq və məhkəmə təcrübəsi vardır. Məhkəmə təcrübəsi ona görə qeyd edirik ki, ikinci Qarabağ müharibəsindən sonra orada Azərbaycan dövlətinin vətəndaşlarına qarşı cinayət törətmiş şəxslər, xüsusilə sülh və insanlıq və müharibə cinayətləri törətmiş şəxslər cinayət məsuliyyətinə cəlb edildilər və Azərbaycan Respublikasının qanunları qarşısında cinayət mühakimə olunaraq barələrində konkret olaraq qanuni qüvvəyə minmiş iddiam hökmləri var. Yəni, biz təqsisi prezumsiyasına əsasən artıq deyə bilərik ki, həmin şəxslər qeyd edilən soyqırım cinayətlərini işgəncə beynəlxalq hüquq normalarına zidd olaraq şəxslərin azadlıqdan məhrum edilməsi, müharibə qanunlarının adətlərinin pozulması, həmçinin muzluluq cinayətlərin törədilməsində 3 şəxsin barəsində deyə bilərik. L. Jackson Vikan Abrahamovic, bu muzluluq cinayətinə görə Cinayət Məcəlləsinin 114-cü maddəsi ilə mühakimə olundu, cinayət məsuliyyətinə cəlb olundu. Həmçinin digər 2 şəxs barəsində həmin şəxslər Mkrtsyan Ludvik Mkrtsovic, digər ikinci şəxs isə Xosroviyan Alyosha Aramaisovic. İkinci Qarabağ müharibəsi dövründə, yəni onlar həm birinci Qarabağ müharibəsi dövründə, həm aprel döyüşlərində, həmçinin də ikinci Qarabağ müharibəsində bilavasitə hərbi təyinatlı Xosroviyan Alyosha hərbi təyinatlı avtomobillə üzərində gəzdirdiyi avtomat silahla, qanunsuz üzərində saxladığı avtomat silahla bizim Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları tərəfindən tərk silah edilmişdilər və o şəxs məsuliyyətə cəlb olundu, müəyyən edilmişdir ki, bunların əməlləri 93, 94, 95-ci illərdə Şuşa həbsxanasında olan şəxslərə qarşı müharibə qanunlarının adətlərini pozmaqla cinayətlər törədilmişlər. İkinci isə daha təhlükəli idi. Yəni, Mkrtsyan Ludvik Mkrtsovic özü də qeyd etmək istəyirəm ki, ilk iddiam verilmişdi 12 iyul 1991-ci ildə Xocalıda, yaxınlığında olan Meşəlidə şəxslərin 112-ci maddə, yəni sülh və insanlıq əleyhinə müharibə cinayətləridir və işgəncə, 113-cü maddə. Bu iki bizim Azərbaycan Respublikasının vətəndaşlarını işgəncə cinayətlərini törətmişdilər və həmçinin də onlar 93-95-ci illərdə və sonraki dövrlərdə əsir götürmüş və girov götürmüş şəxslərə qarşı müharibə qanunlarının adətlərini ağırlaşdırıcı hallarda, sağlamlığına ağır zərər vurmaqla. Hətta mən qeyd etmişdim, bir şəxsin orada sağ gözü çıxarmışdı, zərər çəkmiş, özü ibtidai istintaqda və məhkəmədə ifadə verdi və göstərdi ki, məhz mən hərbi qulluqçuydum, tankçı ekipajına daxil olmuşdu və tuşlayıcı olduğuma görə sağ göz, nişan aldığıma görə məhz sağ gözümü çıxartmışdılar. Və onlara təbii ki, mühakimə olunarkən bütün hüquqi yardım almaq, yəni keyfiyyətli, hər kəsin keyfiyyətli hüquqi yardım olmaq özü də dövlət hesabına. Təsəvvür edin ki, Azərbaycan vətəndaşlarına qarşı, Azərbaycan dövlətinə qarşı törətmiş olduğu cinayətlər Azərbaycan öz dövlət büdcəsi hesabına müdafiəçi ilə təmin edir, pulsuz hüquqi yardım verir və onların bütün müdafiə hüquqları məhkəmə proseslərində təmin edirdi. Belə ki, açıq məhkəmə prosesləri idi. İstənilən beynəlxalq müşahidəçi və yaxud yerli müşahidəçilə orada media mənsubları iştirak edirlər, prosesi canlı şəkildə izləyirlər və həmin şəxslərə də müraciət olundu, suallar, orada müəyyən tarixi suallar vardı. Məsələn, Ludvik Mkrtsyanın əlində göstərildi ağır dağ döyməsi var idi və çünki zərər çəkmiş şəxslər özləri demişdilər ki, biz onu tanıyırıq zamanlı vaxtında, həm də əlində onun ağrı dağın, iki dağında formasının döyməsi var idi, oradan göstərdilər və sual orada, sizi Azərbaycanlılar nə etdi? O zaman nə etmişdi ki, siz onlara qarşı bu beynəlxalq cinayətləri törətmişsiniz? Və onlar əlbəttə təqsirlərinə etiraf etməsələr də Azərbaycan xalqından üzr istəmişlər və biz bunu dəfələrlə demişik və dedik ki, bilirsinizmi, bilərdinizmi bir insan kimi ki, bu cinayətləri törətməsində artıq 30 ildən çox vaxt keçib, bir gün törətmiş olduğu cinayətlərə görə fərqi yoxdur Azərbaycan. İstənilən, qanunun qarşısında cavab verəcəksiniz. Təbii. Onlar cavab verdilər.
Siz sizin humanizm prinsiplərindən danışdınız. Bu Vaqif Xaçatryana da tətbiq olunub da. Belə aydınlanır. Yəni bunu ən azından Beynəlxalq Qızıl Xaç Komitəsinin üzvləri qeyd ediblər. Çünki qarşı tərəfin o iddiaları sırasında o da var idi ki, güya rəftarda fərqli münasibət göstərilir və yaxud düzdür, Qızıl Xaç Komitəsinin özünün hesabatında, yəni özünün daha doğrusu elanında qeyd olundu ki, indiyə qədər, yəni ötən ilin dekabrından indiyə qədər 700-ə yaxın şəxsin tibbi məqsədlərlə Azərbaycan ərazisindən Ermənistana və əks istiqamətdə gedib gəlməsi tam təmin olunub və bununla bağlı da bir siyasi manipulyasiya cəhdləri var idi. Necə rəftar olundu? Ümumiyyətlə, bu prosedur necə keçdi Azərbaycan vətəndaşına qarşı? Şəxs saxlanıldığı gün yerləşdirilib hospitala, Vaqif Xaçatryan, tibbi müayinəsi təmin edilib, ekspert müayinəsindən keçirilib, eyni zamanda həmən gün Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşları ilə görüşü təşkil olunub. Azərbaycan Respublikası vətəndaşına qarşı necə rəftar olunmalıdırsa, müalicəsi necə dövlət hesabına təmin olunursa, eyni hüquqlar həmin şəxsə də şamil olunur. Yəni, humanitar hüququn pozulmasından söhbət getmir burada. Çünki indiyə qədər Qırmızı Xaçın təqdim elədiyi siyahılarda olan şəxslərin hamısının biz sərhəd məntəqəsindən keçidini təmin eləmişik, icazə vermişik. Yəni orada, cinayətin dərəcəsindən asılı 103-107-ci maddələr biz bilirik ki, kimin hansı maddə ilə təqsirləndirilməsi hələ ki, belə deyək də, mübahisə predmeti ola bilər, yaxud da araşdırıla bilər, məhkəmə hökmü olmadan, qədər, bəli, heç bir şəxs cinayətkar kimi tanına bilməz, bu ifadə işlədilə bilməz, ona görə biz ona bütün hüquqları təmin olunur. Biz məhkəmə təcrübəsindən də danışdıq, indiyə qədər olan bu prosesdən də danışdıq. Əslində, əgər soyqırımı hadisələrindən danışırıqsa, bu təkcə Xocalı deyil ki, Meşəli deyil ki, Ağdaban, biz bir qeyd elədik, yəni 2-ci Qarabağ müharibəsindən sonra, yəni ərazilərimizin azad olunmasından sonra kütləvi məzarlıqların şahidi olduq. Orada da xüsusi işgəncə ilə öldürülən azərbaycanlıların bir şahidi Ballıqaya və digərləri əlbəttə ki, bu məsələlər də yəqin ki, onların da istintaq prosesləri davam etməkdədirmi və davam edir. Məsələsi necə gəlir? Bu 44 günlük müharibədə cənab Ali Başkomandanın, Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan ordusunun qələbəsindən sonra 2022-ci ildə Azərbaycan Respublikasının Baş Prokurorluğu Xarici İşlər Nazirliyi ilə birgə Azərbaycanda fəaliyyət göstərən diplomatik korpusun nümayəndələri, mətbuat nümayəndələri və ictimaiyyət üçün böyük bir tədbir keçirdi. Həmin tədbirdə biz bütün bu cinayət hadisələrinə yanaşmamızı aşkar surətdə bütün beynəlxalq ictimaiyyətə çatdırdıq. Ki, Azərbaycan Respublikasının baş prokurorluğunda, Azərbaycan Respublikasının hərbi prokurorluğunda törədilən bu ermənilər tərəfindən törədilən bütün cinayət faktları ilə bağlı istintaq aparılır və bir neçə istiqamət üzrə. Soyqırım cinayətləri, işgəncə cinayətləri, terrorçuluq cinayətləri, Qarabağda erməni separatçılarının törətdiyi cinayət hadisələri, müasir dövrdə erməni hərbi qulluqçuları tərəfindən azərbaycanlılara qarşı törədilən cinayət hadisələri, vətəndaşlara və dövlətə vurulmuş ziyanla bağlı. Bu istiqamətlərin hər biri ilə bağlı cinayət işləri istintaq olunur. Eləcə də burada soyqırım cinayətləri. Bu birinci soyqırım hadisəsi deyil. Kərki Cahan var, Xocalı var, Baş Güneypəyə kəndində olan soyqırım var, Başlı Bel faciəsi var, Qaradağlı var, tunel qətliamı var. Yəni bu faktların hər biri prokurorluq orqanları tərəfindən fiks edilib. Orada həlak olmuş vətəndaşlarımız, zərər çəkmiş şəxslər hamısı qeydə alınıb, dövlət əmlakına, vətəndaşlara vurulmuş ziyan qeydə alınıb və hər biri ilə bağlı ilkin olaraq zəruri istintaq hərəkətləri tamamlanıb. Necə ki, bugün Meşəli soyqırımı aktuallaşdı və biz 92-ci ildə qəbul edilmiş qərarları nümayiş etdirə bilirik, tərtib olmuş sənədləri hamıya təqdim eləyə bilirik. Digər istintaq hərəkətləri ilə bağlı biz 2022-ci ildə də elan etmişdik ki, cinayət müddətinin keçmə məsələsi şamil edilmir. Hər bir şəxsi Azərbaycan dövləti məsuliyyətə cəlb eləyəcək. Təbii. Və bu proses davam etdirilir. Həm də işğaldan azad olunduqdan sonra biz o gözümüz qarşısında açılan mənzərədə nəyin şahid olduq? Bu təkcə insanlığa qarşı yox, eyni zamanda urbiciddən söhbət gedir, yəni şəhərlərin soyqırma məruz qalması, ekociddən söhbət gedir, ekologiyanın soyqırma məruz qalması. Təbiətə vurulmuş ziyanlar, həm qanunsuz iqtisadi fəaliyyət nəticəsində əldə olmuş qanunsuz gəlirlər var, təbiətə vurulmuş zərərlər var. Bu istiqamətdə də
istintak hərəkətləri dayanmadan davam etdirilir. Davam etdirilir. Və Azam əm, təbii ki, həmin günlərə qayıtmaq, bir daha qeyd edirik, bu emosional cəhətdən çox çətin olsa da, bu bir faktdır və işgəncə məsələlərinə qayıtmaq istəyərdik. Ona görə ki, səhv etmirəmsə, səhv etsəm, yəqin ki, səhv müzərdərsiniz. Soyqurumdan danışırıqsa, soyqurum hətta bir nəfərə qarşı, yəni etnik, milli, dini və digər mənsubiyyətinə görə hətta bir nəfərə qədər, bir nəfərə qarşı törədilirsə, o artıq soyqurumu kimi tövsif olunur. Qrupun üzvləri. Üzvlər, bəli. Hamısına və yaxud üzvlərinə qarşı. Hamısına və yaxud üzvlərinə qarşı. Biz artıq haqqında bəhs elədiyimiz, elə sizin də əslən olduğunuz Malıbəylidən tutmuş Xocalı soyqurumu və digərlərin meşəli hadisələrini davam etdirə bilərik. Burada bir o milli zəmində qızışdırılma məsələləri də təbii ki, yox deyildi. Siz söhbətinizin birinci hissəsində o ictimai-siyasi hadisələri, ictimai-siyasi fonu şərh eləyirdiniz və qarşı tərəfin bu aqressivliyini nümayiş etdirən digər faktlar kimi nələrin şahidiyiz? Onlardan bu işgəncə metodları kimi daha nələrdən istifadə edirlər? Bunlardan söhbət edin. Mən bir döyüşçü kimi deyə bilərəm ki, Qarabağda cinayət törətməyən erməni yoxdur. 88-ci ildən başlayaraq Qarabağda əsas iki nəfər figura fəaliyyət göstərdi. Biri Sarkisyan idi, biri Kaçaryan idi. Hərəsinin özünün öz komandası vardı. Sarkisyanın komandası daxil olurdular şəhərlərə, kəndlərə. Elə insanlar, elə ailələr var idi ki, məsələn, Azərbaycanlara qarşı çıxmırdılar. Silah alıb döyüşmək istəmirdilər. Ondan sonra bu məsələyə ümumiyyətlə qarışmaq istəmirdilər. Sarkisyanın həmin komandası ən yaxşı halda onların ailələrini, gəlinlərini, qızlarını oğurlayıb kəndin içində güllələyirdilər. Və insanların gözü qorxmuşdu. Ona görə də məcbur olurdular ki, pisi də, yaxşısı da bunların arxasınıza geçsin. İndi də eyni vəziyyətdir. Ahanyanın Ermənistan Müdafiə Naziri idi. Qarabağda da 366-cı polkun 4-cü batalyonun komandiri idi. Onun qərargah rəisi Kiyevdə məndən bir yerdə oxumuşdu, Andrey. Beşə görsünüz məni? Məsələn, Sarkisyanın çıxdıq. Kaçaryanın vəzifəsi nədən ibarətdir? Nə qədər Ermənistandan və eyni zamanda Qarabağın daxilində silahlı adamlardan hər bir zabitin mənzilinin qabanında 4-5 nəfər adam durur. Əgər atmasan sənin, yəni Rus zabitlərinə söhbət gedir, atmasan sənin ailən yox olacaq. Birinci eşelonda əskərlər döyüşürdü. İkinci eşelonda Sarkisyanın və komandası dururdu. Uşaqdır, 18 yaşında olan vardı, 20 yaşında olan da vardı, qaçırdı səngərdən. Qorxurdu, qaçırdı. O dala qaçanda yarı yolda gülləliyirdilər ki, qaçmasınlar. Və yaxud yaxınlıqdakı qayya, daşa, nə bilim, bağlayırdılar. Bunlar indidikilər də heylədi. Bax, bu dəcə indidikilər də heylədi. Məsələn, Samuel Babayan. Samuel Babayan 6 ay Şuşada türmədə yatıb. Şəxsim tanıyıram. Xocalı kimi hadisəni utarədib. Amma nə bilim, valla, nə deyim? 30 min Azərbaycanlını Xan kəndindən işgəncə yolu ilə qavan, öldürən, məhv eləyən, ondan sonra, nə deyim, 1000 dənə əziyyət verən Xankəndi polis idarəsinin cinayət axtarış şöbəsinin rəisi Qarik Şuşada türmədə yatır. Şəxsən rəhmətli İsmət Qayıbovun onun daprosunu aparıb, video zapis də var, mən orada olmuşam. Anın, Şahnazaryan anın polis mayorudur. Bütün bu milli münaqişələri qızışdıran hamısı, bax, mən açıq deyəcəm, Şuşa türməsində yer yoxdur. Bir kamerada 32 nəfəri, bir kamerada 35 nəfər saxlayırdıq. Hamısı milli münaqişələri qızışdıran adamlardır. Hamısı tutulmuşdu. Ondan sonra KPZ-də yer yoxdur. Şuşa polis KPZ. Biz rəhbəri zəng elədik, lazımdır ki, bizə yer verin. Onlar da dedilər ki, valla bizdə də yoxdur.
Axırda biz Şuşada bir peşə məktəbinin padbalının pəncərələrini hördük, orada saxlayırdıq. Nə qədər Qarabağda milli münaqişələri qızışdıran cinayətkarlar vardı, hapsını biz həbs eləmişdik. Bu pis adamlar bu cəmaatı bu günə qoydular. İndi də bu gündə saxlayırlar. Zaloq saxlayırlar, əsir saxlayırlar. Hamı da qorxur ki, sabah arvadları gedəcək, gəlinlər gedəcək, uşaqları gedəcək. Təbii ki, qeyd etdiyiniz məsələlər bəlkə də xüsusi bir verilişin mövzusudur və bu məsələlərə biz mütləq ki qayıdarıq, amma fakt-faktlığında qalır. Biz azərbaycanlılara qarşı soyqırım hadisələri törətmiş, yəni bu hadisələrdə əli olan şəxslərin ədalət məhkəməsi qarşısında, yəni milli qanunvericiliyə əsasən mühakimə olunması məsələsindən danışırıq və biz soyqırım faktlarından danışdıq. Eyni zamanda əgər beynəlxalq cinayətlərdən danışırıqsa, biz həmçinin bura deportasiyanı da əlavə eləyə bilərik və bu deportasiyanın elə 20-ci əsrdə son mərhələsi 1988-ci ildən başladı və bizdə məlumat var ki, əlbəttə ki, Baş Prokurorluqda bu işlər də aparılmaqdadır. Proses hazırda hansı mərhələdədir və iş necə gedir? Aydındır. Bilirsiniz, biz bugün baş vermiş hadisəni 91-ci il, 92-ci illərə şamil edirik. Bizim üçün bu çox yaxın keçmişdir. Amma nəzərə alın ki, bugün Azərbaycan Respublikası, Azərbaycan dövləti 20-ci əsrin əvvəllərindən başlayaraq Azərbaycanlara qarşı Azərbaycanın tarixi, hətta deyərdim belə hüquqi öz torpaqlarında da onlara qarşı törədilmiş beynəlxalq cinayətlərinə qarşı soyqırım və deportasiya cinayətlərinin istintaqı ilə bağlı artıq qərarlar qəbul edilib ki, onlardan da biri Azərbaycan Respublikasının Baş Prokuroru tərəfindən 30 mart 2023-cü il tarixdə başlanmış bu cinayət işidir. Hazırda həmin cinayət işinin istintaqı Azərbaycan Respublikası Baş Prokurorunun istintaq idarəsində davam etdirilir. Çünki bilirsiniz ki, artıq orada həmin vaxtda həmin hadisələrin şahid olmuş şəxslər vəfat edirlər və müəyyən elə sirlər var ki, elə məlumatlar var ki, şahid ifadələri var ki, bu istintaq üçün zəruri əhəmiyyət kəsb edir və ona görə də bugün bizim prokurorluğun, baş prokurorluğun xüsusilə əməliyyat müşavirələrində 20-ci əsrin əvvəllərində olan məsələlər tarixi kitablarda deyil. İstintaq sənədlərində, prosessual sənədlərdə əks olunur və göstərişlər, ölkənin baş prokuroru tərəfindən verilən göstərişlər bu istiqamətdə 20-ci əsrin əvvəllərində baş vermiş hadisələrin hüquq baxımından, istintaq baxımından, beynəlxalq hüquq normalarına uyğun sübut etmə standartı tətbiq edilərək həmin istintaq hərəkətləri davam etdirilir və işinə bağlı çox sayılı zərər çəkmiş şəxslər artıq tanınıblar. Bunlar hətta nəinki 48-53-cü ilə gedənlərdir və bu günləri bizim bilirsiniz ki, Azərbaycan Respublikası Nazirlər Kabineti tərəfində də 19-cu yolda, yəni qərarlar qəbul edildi. Həmin o toponimlərlə bağlı, çünki Azərbaycan Respublikası şəxsiyyət vəsiqələrini dəyişəndə artıq Ermənistana aid olan adlardan deyil, bizim tarixi öz kökümüzə məxsus olan toponimlərdən artıq yer adlarına, məkan adlarından, hətta bununla da bağlı ədəbiyyatlar, kitablar nəşr olunub, elmi işlər aparılır. Bununla bağlı tədbirlər görülür. Artıq bizim dediyimiz məqsədimiz odur ki, baş vermiş hadisələr 30 il bizi maraqlandırmır. Təbii ki, 30 ildə olan hadisələr öz yerindədir. Nə baxımdan maraqlandırmır? Onlar öz yerindədir. Amma biz 20-ci əsrin əvvəllərindən, 1905-6-cı illərdən, 18-ci illərdən, ondan sonra baş verən, o dövrdən baş verən cinayətlərin siyasi qiymətlər verilib zaman-zaman. Amma biz onu dövlətimiz artıq o siyasi hüquq qüdrətdədir ki, biz onlara hüquq qiymət veririk. Və bir halda ki, verilişimizdə iştirakınızdan, daha doğrusu istifadə edərək bir məsələni dəqiqləşdirmək istəyərdik. Elə biz bu qeyri-qanuni silahlı birləşmələrin, təbii ki, Azərbaycan ərazisində olan Qarabağdan söhbət gedir. Onların 2-ci Qarabağ vətən müharibəsindən sonraki cinayət əməllərini bura əlavə eləyə bilərik. Bu, həm də mina məsələlərində öz təsdiqini tapmaqdadır və təəssüflə qeyd etməliyik ki, elə mediamızdan, Azərbaycan televiziyasının əməkdaşı olmaqla, eyni zamanda Azərtacdan bir müxbirimiz və bizim operatorumuz elə mina qurbanı oldu və ümumilikdə elə bu ötən dövrdə, təxminən 3 il ərzində 300-dən çox qurban olur və 300-ə yaxın xəsarət alan var. Bu məsələlərin araşdırılması prosesi nə yerdədir? Qısa olaraq fikrinizi öyrənmək istəyərdik.
Mina qurbanları ilə bağlı həm həlak olanların, həm də fiziki xəsarət alanların sayı bugünə 304 nəfərdir. 304. O 304 nəfərdən 55 nəfəri həlak olan şəxsdir, qalan şəxslər isə fiziki xəsarət almış şəxslərdir. Burada da mülkü şəxslərin sayı üstünlük təşkil edir. 13 nəfər həlak olan şəxslərdən hərbiçidir. Qalan 42 nəfər isə mülkü şəxslərdir. Ermənistan dövlətinin artıq burada deyə bilərik riyakarlığı ondadır ki, 2020-ci ildə üç tərəfli sazişdən sonra bir çox humanitar məsələlərlə bağlı dövlətlər öz mövqeyini ortaya qoymağa başlayanda bizim əsas tələblərimizdən biri mina xəritələrinin təqdim edilməsi idi. Bu xəritələr təqdim edilmədi. Təqdim olunan xəritələr cəmsi 25% reallığa uyğun gəlirdi. Və bu cinayətkar niyyət, hərəkətlər bununla kifayətlənmir. Son dövrlərdə 2021-ci ilin istehsalı olan minaların aşkar olunması göstərir ki, bu cinayətkar əməllər hazırda da davam etdirilir. Yəni, fürsət tapdıqca bu sərhəd iki dövlət arasında olan sərhəd zolağına yaxın ərazilərdə yenə minalar bastırılır, yenə təxribatlar törədilir və bu da sənədlə sübuta yetirilir. Təbii. Və bu minaların istehsal tarixi göstərir ki, bu adamlar bu niyyətlərindən əl çəkmək niyyətində deyirlər. Hər bir fakt üzrə cinayət faktları qeydə alınır, cinayət işi araşdırılır və bu şəxslərdə dövlətimiz onların da məsuliyyətə cəlb edilməsini təmin edəcək. Biz buna qətə əminik və sonda qısa olaraq bir çağırış və yaxud bir məlumat verməniz də xahiş elərdim. Yəlmar müəllim, siz, Yəlqar müəllim, biz artıq qeyd elədik, elə Azay müəllimin də timsalında Vaqif Xaçaturyanın barəsində məlumatlar 3 gündür ki, dövr eləyir və təbii ki, o işgəncələrin qurbanı olmuş şəxslərin də ifadə vermə istəyi ola bilər. Müraciət üçün bu proses necə olmalıdır, hara müraciət etməlidir? Sosial şəbəkələrdə artıq şəxslərin fikirləri var, öz fikirlərini bildirirlər Azərbaycan vətəndaşları, hadisələrin şahidləri, hansılar ki, istintaq dövründə bir qismi müəyyən olunub. Müraciət eləyə bilərlər Azərbaycan Respublikasının hərbi prokurorluğuna, xüsusi istintaq şöbəsində cinayət işi istintaq olunur. Azərbaycan Respublikasının baş prokurorluğunun 961 qaynar xəttinə müraciət eləyə bilərlər. Dərhal həmin şəxslərin müraciətləri araşdırılacaq. Əgər dedikləri faktlar reallıqsa, təsdiqini tapacaqsa, qeydə alınacaq hamısı. Mən təşəkkür edirəm hər birinizə. Bizim efir vaxtımız artıq yekunlaşdı. Bir daha minnətdarım vaxt tapıb gəldiyinizə görə və bu xüsusi həssas, eyni zamanda əsas mövzuda bizimlə həm söhbət olduğunuza görə. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, biz bugün Vaqif Xaçaturyan işi barədə danışırdıq. Əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.